Her bir insan daha rahat hayata öz kapısını açabilir. Vavilon Mebel Mərkəzi müştərilərin rahatlığı üçün bol seçim və keyfiyyət təklif edir. Hər zövqə uyğun Türkiyə və İtaliyadan modern və avantqard tipli yumuşaq yataq və yemək dəstləri. Vavilon Mebel. Daha rahat həyat. Ünvan: Təbriz küçəsi 115A. Telefon: 012 566 5599 055 977 6699.